Salam. Xoş gördük, xoş eşidildik CBC Sportda. Həftənin ilk günündə CBC Sportda biz bu gün start proqramında starta başlayacağıq günün startına. Bu gün startın qonağı CBC Sportun şərhçisi Şəmsəddin Abbasov olacaq. Şəmsəddin, siz də salamlayıram. Xoş gördük Səmra, xoş gördük. Əvvəlcə gəlin istəyirsiniz CBC Sportda bu gün olacaq proqramlarla sizi tanış eləyək. Hörmətli tamaşaçılar, bu gün 19:30-dan etibarən Bizim Futbol olacaq CBC Sportun efirində, hansında ki Azərbaycan çempionatı, Azərbaycan futbolu ümumilikdə müzakirə olunur. Yer gəlmişkən elə onun aparıcılarından biri də Şəmsəddin Abbasovdur. Bu gün hansı mövzuya toxunacaqsınız və bu gün qonağınız kim olacaq, qonaqlar? Bugün ümumən mövzu genişdir. Birincisi ona görə ki, bu həftə ərzində, yola saldığımız həftədə həm ölkə kubuğunun ilk yarım final görüşləri keçirildi, həm Neftçi futbol klubunun yubiley mərasimindən mərasimləri davam edir və həmin o yubiley tədbirindən bir süjetimiz olacaq. Daha doğrusu bizim çoxdan da görə bilmədiyimiz veteranların Neftçinin o yarım final görüşünün izlədiyi ayrıca bir süjet etmişik bu barədə. Və təbii ki, Topaz Premier Ligasında ötən gün növbəti turun 24-cü turun oyunları keçirilib və bu barədə də ətraflı müzakirələr aparacaq. Həmişə olduğu kimi CBC Sportun şərhçilər qrupunun rəhbəri və aparıcısı Rüstəm Əfsərli və CBC Sportun daimi eksperti Aslan Kərimovla birgə. 19:30-dan etibarən yeri gəlmişkən həmin bu verilişi, Bizim Futbolu CBC Sportdan izləyə bilərsiniz. Həmin verilişdən sonra isə 20:30-dan etibarən Rusiya çempionatında Spartak-Orenburg maçı start götürəcək. Onda şərhçimiz Emin Abbasov şərh eləyəcək və 22:45-dən etibarən isə İtaliya A seriyasının həvəskarları Inter-Sampdoria maçını canlı yayımda Firuz Abdullahın təqdimatında izləyə bilərlər. Biz isə keçək günün startına və ən çox müzakirə olunan və üzə çıxan ilk mövzu elə Azərbaycan çempionatı ilə bağlıdır. Hansı ki 24-cü turda maraqlı qarşılaşmalar və maraqlı nəticələrlə yadda qaldı. İstəyirsiniz elə gəlin başlayaq birinci Inter Azal maçından. Hansında ki Inter 2-1 hesabı ilə qələbə qazandı. Düzdür, Azalın baş məşqçisi Tərlan Əhmədov mətbuat konfransı biraz məyus danışdı. Sanki komanda birinci diviziona yuvarlana bilər, bundan da yan ötməyə bilər. Ümumilikdə bu oyunu necə dəyərləndirəliniz? Öncədən qeyd eləmək istərdim ki, bizim futbolun bugünkü buraxılışının 19:30-da getməyənə əsas səbəb, yəni yarım saat adət etdiyimiz vaxtdan tez erkən çıxacaq, məhz Spartak-Orenburg oyunun canlı yayımlanması ilə bağlıdır. Növbəti həftə inşallah yenidən öz vaxtımıza, yəni 20:00-a qayıdacaq. Bu tura gəlincə, öncədən biraz 24-cü tur barədə ümumi danışmaq istərdim. Mənim diqqətimi o çəkdi ki, bu tur ərzində qaplara 10 top vuruldu, Səmra. Və biz nəzərə alsaq, bu 10 topdan yalnız 3-ünü Azərbaycan futbolçuları vurdular. İkisi bir oyunda qeydə alınıb. Sumqayıt, biz bilirik ki, legionerləri heyətinə cəlb etməkdən imtina edən bir komandadır və gənc futbolçularımıza üstünlük verirlər. Və buna baxmayaraq, legionerlərlə dolu Neftçiyə qalib gələ bildilər. Bəxtiyar Həsən Ərzadə və Amil Yunanovun vurduğu qollarla bu barədə biz daha ətraflı danışacaq. Digər yerli futbolçunun fərqləndiyi görüş isə məhz indi müzakirə aparacağımız Inter-Azal oyunu oldu. Həmin görüşdə uzun, mən deyərdim ki, sürən qolsuz seriyasından sonra Rauf Əliyev fərqləndi. Amma buna baxmayaraq, Rauf Əliyevin bu oyunda fərqlənməsi Baqali Dabonu keçməyinə səbəb oldu. Hazırda biz çempionatın bombardirlər siyasına baxsaq, görərik ki, Qəbələnin xorvatiyalı futbolçusu Filip Azobic 11 qolla əvvəlki tək liderdir. Amma ikinci yerdə artıq biz tək başına Rauf Əliyevi görə bilirik. Çünki Baqali Dabonu o qabaqladı, 8-ci qolunu vurdu. Baqali Dabo isə 3-cü pilləyə indi bu bombardirlər siyasında. Bu maça gəlincə Azal artıq rəsmiləşdi. Çempionatın qalan oyunlarından asılı olmayaraq sonuncu yeri tərk edə bilməyəcək. Və nəzər alsaq ki, Ramin Musayev Peşkər Futbolu Ligasının prezidenti bildirmişdi ki, bu çempionatın nəticələrinə əsasən bir komanda mütləq çempionatı tərk edəcək. Bu isə anlama gəlir ki, əgər bu doğrudan da belə olacaqsa, deməli, biz Azal Futbol Klubu ilə artıq vidalaşırıq. Azal birinci dəstəyə, birinci diviziona inəcək. Böyük bir itkidir mənə gəlir. Çünki Tərlan Əhmədov oyundan sonra bir fikir səsləndirdi. O qeyd elədi ki, bəlkə də biz topladığımız xallara görə hamıdan sondayıq. Amma göstərdiyimiz oyuna görə heç də biz sonuncu komanda deyilik. Mən bununla razılaşaram. Bəli, əzimkar oyun nümayiş etdirirlər, çox istəkli bir oyun nümayiş etdirirlər. Bu, kasad bir büdcə ilə normal bir komanda formalaşdırırlar və mənə gəlir ki, indi Azal bizim futbolda birinci diviziondan
Premier Liganın arasında qalan bir komandadır. Çünki etiraf etmək lazımdır ki, bu mənim şəxsi fikrimdir. Hazır ki, bax, Azal bu heyətlə, bu büdcə ilə, bu məşqçi ilə birinci divizyonda çıxış edən bütün klublardan güclüdür. Yəni, bu mənim fikrimdir. Amma Premier Liqada çıxış edən komandalardan biz görürük ki, daha zəif nəticə bağışlayır və mənə gəlir ki, hazır ki, iqtisadi durumda biz dəfələrlə eşidirik ki, AFFA rəhbərliyi qeyd edir ki, maliyyə durumu klubların fəaliyyətində öz təsirini göstərir və əgər belə bir komanda var ki, həm lisenziyadan keçməkdə bir problem çəkmir, həm heyəti, həm pis, yaxşı öz bazası var. Üstə gəl nəzərə alaq ki, İslam Həmrəliyi oyunları ilə bağlı Azalın meydanı dəyişir. Yəni, meydan amiri biz bilirik ki, süni ot örtüyü idi. Bir çoxları elə Qəbələnin baş məhçidə Raman Qriqarçuk hər zaman narazıçılığını bildirir. Amma bundan sonra orada təbii ot örtüyü olacaq. Niyə biz bu komandanı itirək? Yəni, biz indi dəqiq bilmirik birinci divizyondan hansı komandalar gələcək, amma digər tərəfdən də idman prinsipləri burada tapdalanır. Buna da imkan vermək olmaz. Çünki birinci divizyonda da mübarizə aparan komandalar haqlı olaraq öz yerlərini yüksək pillələrdə tutaraq Premier Liqaya və Sika qazanmağa can atırlar. Yəni, bax, belə bir çətin vəziyyət yaranıb. Intra gəlincə isə, Intra əhsən. Komandanın maliyyə problemləri tükənmir, çünki bu oyundan öncə Pərdiz Fərcad Azad bildirmişdi ki, indiyə kimi futbolçular maaşlarını ala bilmirlər, amma buna baxmayaraq oynayırlar, mübarizə aparırlar və öz hallarını toplayırlar. 2-1 hesabı ilə qalib gəldilər, yeri gəlmişkən qələbə topunu artıq əsas vaxta əlavə olunmuş dəqiqələrdə Rauf Əliyev vurdu. Bu da bizi çox sevindirir. Deni Silva Cruz bu oyunda hesabı açmışdı 48-ci dəqiqədə və mənə elə gəlir ki, belə davam edərsə, Inter futbolçularının indi qarşısında bir məqsədi var. Bax, bu cür yüksək nəticələri göstərsinlər və növbəti bir mövsümə yeni sponsor özlərinə tapsınlar. Biz bilirik ki, mövsümün sonuna qədər AFFA rəhbərliyi qərarı alıb ki, bu komandanı saxlayacaq, maliyyələşdirəcək və mövsümün sonunda artıq nə olacaq bu komandayla? Yəni, biz indi Azalı qeyd edirik ki, amma pis yaxşı biz dəqiq bilirik ki, Azal qalacaq. Amma ümumən Inter hazırda turnir cədvəlində 3-cü yerdə gedən bürünc medalları demək olar bəli, ki, özünə təmin etmiş komandanın sonraki taleyi sual altındadır. Yəni, ola bilər ki, bu komanda ümumən öz fəaliyyətini dayandırsın. Biz təbii ki, bunu istəməzdik. Sumqayıt Neftçi oyununa keçək. Sumqayıt Neftçi oyununda da gözlənilməz bir şəkildə, mən deyərdim hətta, Neftçi yenidən məğlubiyyətə uğradı. Yenə də düz belə bayaq siz də qeyd elədiniz ki, Neftçinin legionerləri var idi, amma Sumqayıtın yerli oyunçuları idi. Məsələn, Bəxtiyar Həsənalzadə, həm Amil Yunanov bunun gözəl qolu ilə Sumqayıt yenidən Neftçiyə qalib gəldi. Sanki amma yenə də mətbuat konfransında Neftçinin baş məşqçisi Elxan Abdullayev bildirir ki, yox, mübarizəmiz hələ bitməyib. Düzdür, mən deyir, komandanı götürəndə komanda ilk pillələrdə deyildi ki, aşağıdaydı və mən nəsə etməyə çalışdım. Ümumilikdə isə deyir, mübarizəmiz bitməyib. Nə kubokda, nə də çempionatda. Yenə də bu oyunla nəyəsə ümid eləmək olar? Bilirsiniz, Səmrə xanım, Elxan Abdullayevin başqa deməyə sözü də yoxdur axı. Nə desin, ya istefaya getməlidir, ya da bildirməlidir ki, artıq biz bütün şansları itirdik. O zaman da təbii ki, bu anlama gəlir ki, yəni mənim burada qalıb işləməyimə əhəmiyyət qalmır artıq. Yəni, məhkəb bunu söyləməlidir, bu normal başa düşülür. Yeri gəlmişkən, mən qeyd edim ki, 24-cü turun bütün oyunları eyni gündə keçirdiyindən CBC Sport yalnız 2 görüşü canlı efirdə göstərə bildi və Sumqayıt Neftçi oyunu məhz belə görüşlərdən biri idi. Sumqayıt komandasını təbrik etməyə düşər, çünki qış fasiləsindən sonra komanda o qədər də yaxşı nəticələrlə azarkeşlərini sevindirə bilmir və bir çoxları artıq Sumqayıtı bu avrakubuklara düşmək imkanından artıq əlini üzdüyünü qeyd edirdi. Qış fasiləsindən sonra xatladım ki, komanda 4-cü yerdə idi qış fasiləsinə yollanarkən. Amma hazırda komanda 5-cidir, lakin Zirə ilə xal fərqini azaltdılar, Neftçini qabaqladılar və hazırda Zirə ilə Sumqayıtı cəmi 3 xal ayırır. Neftçiyə gəlincə isə Neftçi ilə Zirənin arasındakı xal fərqi 6-ya bərabərdir, amma unutmuruq ki, bu komandanın öz aralarında bir oyunu var, qalır. Amma bundan Sumqayıt da yararlana bilər yeri gəlmişkən. Yəni, Sumqayıt bu qələbədən sonra yenidən Avropa kubuklarında, Avropa Ligasında mübarizə aparmaq üçün peyda oldu, belə deyərik. Samir Abbasovun komandası çox yaxşı, məzmunlu oyun nümayiş etdirdi. Qolları 60 və 63-cü dəqiqələrdə Bəxtiyar Həsənəlizadə ilə Amil Yunanov vurdular. Baxmayaraq ki, Neftçinin heyəti legioner futbolçular kifayət qədər yüksək səviyyəli legioner futbolçular var, amma
Sumqayıtın bu gənc komandası çox istəklidir bu mövsüm. Təbii ki, Samir Abbasov da işi göz qabağındadır, lakin Sumqayıtda da problemlər yox deyil. Mən bugün bir neçə bizim həmkarlarımızın yazdıqlarını izlədim bu Sumqayıt futbol klubu ilə bağlı. Orada Samir Abbasovun bəzi gənc futbolçulara qarşı olduqca sərt davranması da diqqət çəkir. Amma mənə elə gəlir ki, hər halda gənc futbolçularla biz bilirik ki, əsasən də bizim doğma gənc futbolçularımızda biraz nizam-intizam qaydaları, biraz işə münasibət, biraz tənbəllik də var və bütün bunların qarşısını almaq üçün mənə gəlir ki, bax, bu cür bir sərt formada onlarla münasibət qurmaq lazımdır ki, Samir Abbasov da bax, bugün qazandığı nəticələrin yekununda buna nail ola bilir. Bax, həmin o münasibətin qarşılığında. Amma bu münasibəti qoruyub saxlamaq, bu çox incə bir məsələdir. Yəni, bunu çox edib, çox futbolçunun üstə getmək də lazım deyil. Amma qədərində bacarmaq lazımdır. İndi maraqlı da görəsən, bunu sona qədər bacaraq biləcəkmi Samir Abbasov? Neftçiyə gəlincə isə Elxan Abdullayev təbii ki, mətbuat qarşısında çıxış etdiyidə bunu söyləməlidir. Neftçi bizi çox heyif ki, məyus etməyə də davam edir. Çünki istənilən halda bir çox komandalarımız var, amma Neftçi bizim ən köklü klubumuzdur. Yəni, mən bundan çəkinmədən söyləyə bilərəm ki, ümumən mənə elə gəlir ki, biz haradasa hər şeyi burada görürük, amma ölkə xaricində, məsələn, yaxın keçmiş postsovet ölkələrində Neftçinin durumu ilə həmişə Azərbaycan futbolunu dəyərləndiriblər, ölçüblər. Və bugün də bu fikir heç də yanlış deyil. Yəni, eyni bir tərzdə, yəni Neftçinin durumu ilə bir çoxları hazırda Azərbaycan futboluna qiymət verir və biz istərdik ki, Neftçi futbol klubu çox qısa bir zaman ərzində nəhayət özünə gələ bilsin. Sanki bir anlıq buna bir ümid yarandı qış fasiləsindən sonra yeni transferlər, qazanılan yeni qələbələr, amma sonradan son turlarda sanki sındı yenə də. İndi ola bilər Qarabağla məğlubiyyət buna təsirlədi. Ola bilər yubiley mərasimində və yaxud da bu zədəli 80 illik zədəli futbolçular, birisi 80 illik bu yubileyin də olması, bax bu rəqəm də istər-istəməz həm Elxan Abdullayeva, həm futbolçular mənə gəlir ki, təsir edir, çünki bu iki qat bir məsuliyyətdir. Futbolçulardan heç olmasa azarkeşlər, bax mən Neftçi Qarabağ görüşündə Neftçi azarkeşlərindən söhbətləşdim və bir çoxları qeyd eləmişdilər ki, eyb eləməz, indi çempionatda nəyəsə alınmadı, amma şəhəm olsa bir titulla bitirək bu mövsümü, kubuq qazanaq, 80 illiyimizdə bir kubuqımız olsun və həmin oyundan sonra, mən bunu çəkinmədən söyləyirəm, ikinci heyətlə çıxış eləyən Qarabağa demək olar ki, komanda ulduzdur və üstə gəl elə bir Qarabağa ki, orada start heyətdə oynayan futbolçular öz alışdığı mövqələrdə belə deyildilər. Neçə oyunda oynamayan Arif Daşdəmirov solda, sağda Qara Qarayev, mən xatırlamıram nə vaxt mən Qara Qarayevi sonuncu dəfə müdafiədə görmüşəm və müdafiənin sağ cinahında oynadığını görmüşəm. Məcburiyyətdən və buna baxmayaraq 2-0 hesablı qələbə qazandılar. Neftçinin isə belə bir problemi yox idi. Yalnız Ruslan Abışov həmin oyunu buraxırdı, amma bütün o legionerlər Vargasda, Segovia-da, Herrera-da, bir dənə Drexa zədəli idi. Folprecht-da sonradan oyuna daxil olan komandanın heyətində idi. Yəni, Neftçidə bu problemlər var və bugün Neftçi Sumqayıta məğlub olmasını yalnız və yalnız, təbii ki, Sumqayıtın da haqqına girməyək, Sumqayıt çox gözəl oynadı, amma Neftçi yalnız və yalnız özünü günahlandırmalıdır. Açığı, həmin oyunda bu sual da verdi Elxan Abdullayeva, Cavid İmanverdiyev ilə bağlı. Mən hesab eləyəm ki, Cavid İmanverdiyevdən ki, indi Neftçidə, ümumiyyətlə ki, Sumqayıtda da start elədə düşməyə hazır olmayan bir futbolçudur. Qarabağ Kəpəz oyununda isə, deməli, siz qeyd edirsiniz, 3 Azərbaycan futbolçusu, 4 Azərbaycan futbolçusu fərqlənib, həm də Kərim Diniyev də fərqlənib Qarabağla Kəpəz oyununda, hansında ki, Qarabağ 2-1 hesabı ilə qalib gəlib. Belə deyək, Qarabağ artıq liderliyini daha da möhkəmlətdi, Qəbələ ilə xal fərqini daha da artırdı və məndə sanki belə bir təəssürat oyandı ki, Qarabağ artıq çempiondur. Yəni, mən bəlkə tələsib bunu davrandım. Bəzi mənbələrdə, Səmra xam, Kəpəzin qolunu Renan Silvan vurduğu göstərilir. Amma Peşkar Futbol Ligasının, bəli, əsas biz bunu götürək, orada Kərim Diniyev qeyd olunub və 10 vurulan qoldan bu turda 4-ü Azərbaycanlara məxsusdur. Heç olmasa, bu da bizi az da olsa biraz sevindirir. Nə qədər sayları çox olsa, bir o qədər də yaxşıdır.
Qarabağ məsələsinə gələndə, yəni demək olar ki, artıq çempionluğu tam olaraq təmin elədi, yoxsa mən tələsirəm? Yox, mənə gəlir ki, həm siz, həm də bir çoxlarımız tələsirik. Çünki fərq yalnız indi 4 xalla ifadə olunur. Növbəti turda unutmuruq ki, Qəbələ Qarabağla görüşəcək. Bax, böyük ehtimalla yeri gəlmişkən bugün oxuduq, bildik. Yəqin ki, həmin oyunda Tofiq Bəhramovla Respublika stadionunda keçiriləcək. Necə ki, Kəpəzi qəbul etdi Qarabağ dünənki oyun. Və Qarabağ-Qəbələ oyunu həll edici olacaq. Bax, həmin oyunda ən azından Qarabağ uduzmasa, yəni heç-heçə də ola böyük ehtimalla Qarabağ razı sala bilər, onda hər şey aydın olacaq. Yox, əgər Qarabağ uduzarsa, indi özünüz fikir verin, xal fərqi 1-ə enir. Qarabağ qarşıda istənilən oyunda bir xal itirilməsi artıq Qəbələnin, nəzərə alsaq ki, Qəbələ vurulan topların sayında Qarabağı üstələyir, hazır ki, durum belədir. O zaman yəni heç nə itirilməyib. Sadəcə, ikinci sual yaranır, Qəbələ Qarabağı səfərdə uda biləcəkmi? Bax, bu çox vacib sualdır. Çünki Zirəyə qalib gələ bilməyən Qəbələ doğma meydanda hazır ki, vəziyyəti. Amma bilirsiniz, Qəbələ Qarabağdan fərqli olaraq qeyri-stabil oyun nümayiş etdirir. Amma etiraf etmək lazımdır ki, bax, vacib oyunlara, Qarabağla məhz oyunlara Qəbələ tam başqa bir oyun nümayiş etdirir. Sanki bu komanda dəyişir. Neftçini də fikir vermişdirsə, Qarabağla da, Qəbələ ilə də tam başqa cür hazırlaşmışdı. Və onlardan hətta deyərdim, oyun boyu üstünlüyü nümayiş elətdirirdi. Yəni, elə bir təsirat oyanmırdı ki, elədir, amma Qəbələdən fərqli olaraq Neftçi oyun nümayiş etdirir, amma bu oyundan nəticə qazana bilmir. Yəni, bütün hallarda demək olar ki, məğlub olur. Amma Qəbələyə gəlincə, Qəbələ tam dəyişir. İndi mən inanıram ki, biz tam fərqli bir Qəbələni görəcək, nəinki Zirə ilə görüşdə. Zirə ilə də görüşdə orada şanssızlıq da oldu. Yəni, qapı dirəklərinin sayı, kərgəli vəziyyətlərinin sayı, yəni bu arada yəqin danışacaq. Qarabağa gəlincə isə Dinan Lov və Mitchell bu qolları vurdu. Oyundan sonra Mitchell mətbuatda açıqlamasını tamaşaçılarımızın diqqətinə çatdırmaq istərdim. Qeyd elədi ki, məni şəxsən sevindirir Qəbələ xal itirəndə. Bu, bizə əlavə motivasiya verir və biz bilirik ki, getdikcə çempionluğa daha da yaxın oluruq. Yəni, etiraf etmək lazımdır ki, Qarabağın hazırda şansı daha yüksəkdir. Niyə görə? Çünki Qarabağ daha stabil oyun nümayiş etdirir. Yəni, Qarabağ, məsələn, Sumqayıtla və yaxud da Zirə ilə xal itirmir çempionluq yarışında. Amma Qəbələ biz görürük ki, Qarabağa qalib gələ bilər, amma növbəti oyunda orta bablara ya uduzar, ya da Qəbələyə nəzərdə tuturam, ya uduzar, ya da heç-heç edər. Amma xallar zəiflərlə daha çox qazanılır mübarizədə. Söz yox, çempion olmaq istəyirsənsə, mütləq xal toplamalısan. Elə ötən gün, məsələn, Hollandiya diviziyasında mərkəzi görüşü var idi, Ajax-Feyenoord qarşılaşması. Feyenoord çempionatın lideridi, 69 xalı var. Ajaxın 66 xalı var, amma Ajax bu mövsüm hər iki oyunda Feyenoorda, deməli, Rotterdamda bir-bir hesabı ilə heç-heçəyə nail oldu. Bu, böyük bir nəticə sayılmalıdır. Doğma meydanda isə qalib gəldi bu komanda. Amma orta bablarla Ajax hərdən xal itirir və məhz buna görə də indi ikinci yerdədir. Ümumiyyən, dünən yeri gəlmişkən biz Hollandiyanı qeyd elədik. Avropada çox gözəl oyunlar var idi. İngiltərədə Arsenal, Manchester City, İtaliyada biz izlədik. Rüstəm Əfsəlinin təqdimatında Napoli-Juventus maçı möhtəşəm idi. Daha sonra bir derbi maçda var idi, diqqətimi çəkmişdi, hansısa liqada indi yadıma düşəcək, söyləyəcəm. Qarabağ Kəpəzə gəlincə isə Kəpəz bacardığını elədi. Mənim xoşuma gələn Kəpəzdə odur ki, komanda həmişə döyüşkəndir. Yəni, fərq eləmir kimə qarşı mübarizə aparırlar, vuruşurlar və Kəpəzin bu oyunda məğlub olması mənə gəlir ki, Neftçi azarkeşlərində sevindirməlidir. Çünki Kəpəz başqa nəticə göstərsə idi, Neftçini qabaqlaya bilərdi. Yəni, bu komandaları hazırda bir xal ayırır. O zaman belə də baxanda, əgər Qəbələnin şansı yavaş-yavaş, Qriqarçıq özü demişkən, şansımız çempionluq uğrunda mübarizədə çətinləşir, o zaman Qəbələnin ümidi kuboka qalır, bəlkə kubokda hansısa mükafat əldə eləyə bilər. Mənə gəlir ki, bu da pis nəticə sayılmamalıdır Qəbələ üçün. Nəzərə alsaq ki, Qəbələ buna qədər ölkə kubokuna heç vaxt sahib çıxmayıb. Üstə gəl Qəbələ, səhv etmirəmsə, heç vaxt ölkə çempionatda ikinci yerdə tutmayıb. Ancaq birinci. Yəni, bilirsiniz, futbolda birdən-birə bizim, mənə gəlir ki, klub rəhbərlərinin ən böyük səhvi olur ki, birdən-birə nəticə istəyirlər. Futbolda belə bir şey olmur. Futbolda, hətta fikir verin, Paris Saint-Germain kimi bir klubda, hansına ki, elə bir maliyyə yatırıldı ki, bəlkə bir yox, bir neçə üçüncü dünya ölkələrinin büdcəsinə bərabər bir məbləğdir. Amma komanda
nə Çempionlar Liqasını qazana bilir neçə ildir, ancaq ölkə daxili yarışları odur. Yəni, bu mümkünsüzdür. Futbola pillə-pillə gəlmək lazımdır və nəticələr, əgər işi düzgün qurursansa, o zaman illər sonra gələcək. Və Qəbələdə hazırda biz bunun şahidi oluruq. Yəni, Qəbələ çempion olmasa belə, mənə gəlir ki, azarkeşlər mənəs olmamalıdır. Komanda ilk dəfə gümüş medalı, buna əminəm, gümüş medalı götürəcək, yəni bu dəqiqdir. Ola bilər çempion da olsun. Çempion olmasa da ölkə kuboku və gümüş medal və sonradan ideal variantda yenidən Avropa Liqasının qrup mərhələsinə düşmək, mən gəlir ki, bu komandanın artıq tam bir şəkildə öz işinin ötəsindən gəlməsi demək olacaq. Pillə-pillə irəliyirlər. Bayaq da elə qeyd elədiniz derbi Benfica-Porto. Benfica-Porto, bəli. Yəqin unutmuşuz. Biz isə futbol mövzusunu hələlik dayandıraq və keçək bizim doğma idman növümüz güləşə. Hansında ki, Macaristanda, deməli, 23 yaşadakı güləşçilərimiz Avropa çempionatında, deməli, Yunan-Roma güləşçilərimiz 4 medal qazandılar, sərbəst güləşçilərimiz 5 medal və xanımlar 2 medal qazandılar. Bu çox sevindiricidir əslində, çünki 23 yaşadak gənc güləşçilərimiz bu cür nailiyyətlər əldə edirlərsə, bu həm dünya çempionatında Azərbaycanı təmsil etmək üçün, həm də bizim üçün çox önəmli sayılan, ümumiyyətlə, bütün dünya ölkələri üçün çox önəmli sayılan olimpiyadada, bu idmançılara artıq biz güvənə bilərik. Yəni, 4 ildən sonra bizi təmsil edəcəklər bizim ölkəmizi. Və çox təəssüfləndirici bir hadisə isə judo ilə bağlı yaşandı. Hansı ki, Tbilisidə Grand Prix keçirildi və növbəti Grand Prix-də bizim idmançılarımız heç bir medal əldə edə bilmədilər. Amma o da qeyd olunmalıdır ki, həmin idmançılar ki, ora gedmişlər, o əsas heyət deyildi. Əsas heyət İslamiyadaya, İslam oyunlarına hazırlaşır. Məhz bu səbəbdən ora getməyib. Bir də Grand Prix-də də çox bu əsas oyunçuları göndərmirlər, çünki qarşıda Avropa çempionatı var, idmançı zədələnə bilər. Bu səbəbdən bəlkə də qoruduqlarına görə judoda bu dəfə nailiyyət qazana bilmədik və əsas idmançılarımız da həmin yarışa getmədilər. Bizdə isə proqramda deməli, növbəti müzakirə edəcəyimiz məsələ isə qayıdırıq yenidən futbola. Ramil Şeydayevın vurduğu qol, hansı ki ilk, mən deyərdim, hətta rəsmi qol sayılır. Çünki hansı səbəbə bunu qeyd edirəm? Ramil Şeydayev bir dəfə mübahisəli bir epizod idi bəziləri. Mən şəxsən onu, o epizodu dəfələrlə izləmişdim və bildirmişdim ki, qol Ramil Şeydayevin adına yazılmalıdır. Amma rəsmən yazılmadı və nəhayət biz bugünü gözlədik. Ramil Şeydayev fərqlənir Jilinanın heyətində. 30-cu turda Tatran klubu ilə qarşılaşmada komandasının 3-cü qolunu o vurur. İkinci hissədə meydana daxil oldu, hesab 1-0 olarkən. 64-də, 69-da daxil oldu, 79-da isə qolunu vurdu. Bu da Ramil Şeydayevin ilk rəsmi qolu sayılır. Bu münasibətlə təbrik edirik. Həm də komandası da liderdir. Əla, davamı gəlsin. Davamı gəlsin. Şimali İrlandiyaya qol vursun. Əsas arzumuz budur. Klubda o qədər də tez-tez fərqlənməsə də, qarşıda gələn Şimali İrlandiyalı çox mühüm, vacib bir görüşdə fərqlənsin deyirik. Yeri gəlmişkən, milli komandamızın legionerlik həyatı sürən digər üzvü də fərqlənib bu günlərdə. Söhbət Edi İsrafilovdan gedir. Kadis heyətində o da öz qolunu vurdu. Yəni, bu futbolçularımızın yaxşı formada olmasından xəbər verir və istərdik ki, bax, beləcə onlar elə milli komandanın da düşərgəsinə qayıdıb Şimali İrlandiyalı oyunlara hazırlaşsınlar və Şimali İrlandiyalı oyunda da öz bacarıqlarını yüksək səviyyədə nümayiş etdirsinlər. Nümayiş etdirsinlər. Futbol mövzusunu davam etdirərkən Şotlandiya çempionatında Celtic ardıcıl 6-cı dəfə ölkə çempionatını qazanıb, ümumilikdə isə 48-ci dəfə yenidən ölkə çempionu oldu. Celtic-in də baş məşqçisi yeri gəlmişkən, mən çox bəyəndiyim Brendan Rodgers-ı, düzdür, Liverpool-dan son olaraq Liverpool-u çalışdırmışdı və ötən ilin may ayından etibarən Celtic-i çalışdırmaya başlayıb. Bu da nəticəsi. Sonra bir neçə tur qalmış, Celtic çempion oldu. Mən gəlir ki, burada təcrübələnməli bir şey yoxdur. Celtic həm büdcəsinə görə, həm imkanlarına görə Şotlandiyada indi bütün rəqiblərini qabaqlayır. Gözləyək nə vaxt Glasgow Rangers qayıdacaq. Yavaş-yavaş qayıdırlar, amma elə ki, Celtic-a rəqib sayılmırlar. Ona görə də Celtic hazırda, bilirsiniz, bir tamaşanın aktoru kimi, yəni tamaşa özündən ibarətdir və pis də oynasa, yaxşı da oynasa, onsuz da tamaşaçı bunu qəbul etməlidir. Bax, Şotlandiya çempionatı indi belə bir təsir bağışlayır. Elə sonuncu oyunda, yəni 5-0 hesabı ilə səfərdə xarça qalib gəlmək də bunun göstəricilərindən sayılır. Brendan Rodgersa gəlincə maraqlı bir məkkidir, seçimdir. Mən
Celtic köklü bir komandadır, bunu bilirik. Yeri gəlmişkən Çempionlar Liqasının tarixində, yəni Çempionlar Liqasından öncə Çempionlar Kuboku keçirilirdi, yarışın adı belə idi. Çempionlar Kubokunun tarixində yeganə komandadır ki, öz yetirmələri ilə kuboku qazanıb. Yəni, hamı Şotland olub, heç bir legioner olmub və hamı məhz Edinburgu təmsil ediblər, bir şəhəri. Yəni, bundan sonra ya bundan əvvəl belə bir hal olmayıb. İndiki müasir futbolda isə bunu eşidən də yalnız və yalnız təəccüblə qarşılamaq olar. Yeri gəlmişkən, bayaq ilə izlədiyiniz görüntülər Şotlandiya çempionatında son turdan deməli, Hearts 5-0 hesabla Celtic qalib gələrək ölkə çempionu olub. Son olaraq isə bir balaca gülüş doğuran bir mövzu ilə bitirmək istəyirəm. Söhbət Almaniya çempionatında, Bundesliga-da Schalke ilə Borussia qarşılaşıb, hesab 1-1-1-1-ə bitib və sona qalmış, oyunun sonuna qalmış. Sonra bir neçə də qalmış, deməli, Borussia-nın qapısına hakim penalti təyin eləməyib və oyundan sonra hakim və eyni zamanda iki komandanın futbolçuları yığışıb söhbət eləyirlər və həmin məqamda Schalke-nin maskotu hakimin yerə düşən qırmızı vərəqəsini yerdən götürərək hakimə göstərib. Bu da hakimin Borussia-nın qapısına penalti təyin etməməsinə etiraz olaraq maskot bunu eləyib. Hakim, deməli, səhvəmizə, Felix Zweiter idi, baş hakim, oyunun baş hakimi və məhz bu hərəkətinə görə həmin maskotu Almaniya Futbol Federasiyasına çağıracaqlar və Almaniya Futbol Federasiyasında belə deyədə onun bir kiçik məhkəməsi təşkil olunacaq. Ola bilər ki, hətta məhz bu hərəkətinə görə ona cəza verilsin. Yadındadır ki, Trabzonsporla Qalatasarayın oyununda da hakim 4 qırmızı vərəqə göstərmişdi və Salih Dursun hakimin yerə düşən qırmızı vərəqəsini də o zaman götürüb hakimə göstərmişdi ki, sən 4 futbolçumuza sarı, qırmızı vərəqə göstərmişsən, mən sənə göstərirəm və ona görə də futbolçunu cəzalandırmışdı. Mənə maraqlıdır, görəsən maskotu Almaniya Futbol İttifaqına dəvət etdikdə o məsələ, bax bu geyimdə gedəcək ora, yoxsa o maskotun içərisində oturan insanı ora dəvət eləyəcəklər, yəni bu çox maraqlıdır, amma futbolda belə şeylər olur və bu da bilirsiniz nədən xəbər verir. Birincisi, bu oyunun əhəmiyyəti çox böyükdür. Bu Ruhr derbisidir. Yəni, Almaniyada ən məşhur derbilərdən biridir Schalke-Dortmund. Və təbii ki, Schalke-nin maskotu Əjdahanın bunu etməsi çox maraqlı idi. Görək, nəticəsi necə olacaq? Təşəkkürlər Şəmsəddin, bugün qonağımız olduğu üçün. CBC Sportda start proqramının beləcə finişinə yaxınlaşdıq. Sağ olun, salamat qalın.